Töreme nerede? Töreme nesle birbaşa töreme funksiyaya aid olan bir şeydir de. Bir cəmiyyətdə, məsəl üçün, tutaq ki, acil bir şey dindir. Fizikadan bilirsən ki, birinci qrupa girən uşaqlar. Məsəl üçün, bax, sürətin, məsəl, maşın hərəkətə başlayır birinci nöqtədə. Polunu qazı verir, başlayır ki, hərəkət edir. Qazı verdiyi kimi birinci yetmir ki, yavaş-yavaş sürət artır, lazım olan səviyyə çatır, hə? Məsələn, motorun gücü deyir ki, 250 sürətlə getməlidirsə, şey deyir, qazı basan kimi 250-yi yığmır ki. Məsələn, bir 10 saniyə yığır 100-i, sonra 20 saniyə ərzində yığır, məsələn, 250, 30 saniyə ərzində deyir ki, maksimal sürətli yığır, daxı ondan önce qalxa bilir. Elə belə deyil. O sürətin 250-yə qalxdığı ana qədər hər saniyədə sürət artır. Hər saniyə, özündən əvvəlki saniyəyə nisbətən sürət daha böyük. Elə deyil. Deməli, zamanın artımına uyğun sürətin artımı var. O təcil deyirsiniz siz. Düzdür. Çünki zamana görə sürətin zamana görə törəməsi, dəyişməsi əvəz edir təcil. Düzdür. Ona görə o düstur var sizdə. V bərabərdir A vur T. Oradan törəmə alanda eləyir A. A T. Aydındır. Sonra SX bərabərdir, şeydir, lap X bərabərdir, V0T bölü AT kvadratı bölü 2. Görürsən, törəmə alanda edir AT. V0 sabit qalır da, başlanan sürətdə o 0 edir törəməsi. Aydın da ne demesi? Yəni, törəmə birbaşa dəyişmə var, dəyişməni xarakterizə edən kəmiyyətdir. Başa düşdünüz nə deməkisi? Tutaq ki, bax, məsəl ki, mən dəyişməni xarakterizə edən kəmiyyətdən danışıramsa, demək, dəyişməsə, sabit qalan bir şeyin törəməsi nə olacaq? Sıfır da, orada hərəkət yox da. Dəyişmə yox da. Dəyişmə nədir? Sıfır. Sabit deyəndə 5 nəzərdə tuturam. Bu x-dən asılı deyil. İstənilən halda 5-5. Düzdür, düz deyil. Bir gündə keçsə 5-5-dir, bir saniyədə keçsə 5-5-dir. Artım olmadı ki orada, artım sıfır oldu da. Sürdür, törəməsi sıfır olmuşdur. Aydın deyil. Törəmən gəlin tərifini deyim. Tutaq ki, fx funksiyası verilib, fx funksiyasının y bərabərdə fx funksiyasıdır. X0 nöqtəsi, indi bu nöqtədə bunun törəməsindən danışıram. Görək, bu nöqtədə törəmə alınsa, törəmə nədir? Bax, limit bilirik, limit. X0 nöqtəsində buna bir artım verirlər. Buna deyilər delta artım, delta x. Bax, bir də gedəcəm şöyle. Sıfıra yaxınlaşanda funksiyanın x0 nöqtəsindəki artımını... Bölürlər argumentin artımı. Bu verir həmin nöqtədə funksiyanın törəməsi. Törəmənin tərifi budur. Bax, acizə bir dənə misal göstərim. X-dan törəmə alır. Məsələn, x kvadratından törəmə alır. Sənin funksiyanın y bərabərdir x kvadratıdır. X kvadratından bir nöqtəsində törəmə alır. Gəlin, bir nöqtə, yəni x0-ın nəymiş demək? Birimiş. Bu nöqtədə bu funksiyaya artım verirsən. Bax, artım da olsun, nə? Delta x qədər. Kiçik bir artım olsun, hə? Onda budursa, olacaq 1 plus həmin o delta x kvadratı çıx. 1-dəki funksiyanın qiyməti, hə? Bölünsün həmin o delta x. Bunu hesablayanda nə olacaq? Asanda bu 1-in kvadratı, üstə gəlsin 2 delta x. Üstəgəl delta x-in kvadratı. Çıxılsın 1-in kvadratı. Bunlar getdi. Burada qaldı delta x. Nə qaldı burada? 2 delta x. Üstəgəl delta x-in kvadratı. Böl delta. Delta x-i çıxart bayraq. 2 üstəgəlsin delta x. Böl delta x. Bunlar gedir. Əgər delta x 0-a yaxınlaşanda bunun törəməsi nəyi verir? 2-ni. Demək, f1 nöqtəsində çəkir törəmə. Törəmə f1 bərabər nəyə? 2. Başa düşdünüz. Yəni, sadəcə bunu dedim. Nəyəsə. Bax, sabit. Sabit deyəndə, məsəl üçün, nə istəsə nəzər? 1, 5, 3-də 1. Yəni, ədədləri nəzər etdirəm. Sabitin törəməsi 0-dır. Cədvəli yadımızda saxlayırıq. Düstur var. X üstündə n-in törəməsi. Qüvvətdən törəmə alanda, qüvvət düşür qarşıya, n düşdü qabağa.
En sasun bir. Aydın da. Mesela ilk üst üçün töremesi ne diyecek? Üç düştü kabağa, üstten bir çıkıldı. Ha, bir şey. Üçüncü. Çöç altında ikisinin töremesi. Çöç altında ikisinden törem alanda demeydi bir böl iki tane çöç altında. Dörtten. Sinüs x'in töremesi. Bu verir cos x. Cos x'in töremesi. Menfi sinüs x. Tanjens x'in töremesi. 1 böl cos kvadratı x. Kotanjens x'in töremesi. Menfi olur. 1 böl sinüs kvadratı x. Yadda saxlamaq üçün tanjens 1 böl cos deyil. Məxrəcdə kosinus var, kosinus kvadratı. Kotanjens de olur sinüs kvadratı, ama qarşıda mənfi. Bax, şuralar 5'te. Bunlar indi bir yerde baxdım. Y üstünde x'in töreməsi. Y üstü x elədi ki, onun töreməsi elə gəndi Y üstü x'dir. 6'da A üstü x'in töreməsi. A da istənilən ədəddir. Üstü funksiya bilirik de. Əsas birdən böyük, sıfırdan böyük birdən fərqli ədəd olmalıdır. A da o təklif. Bu olur A üstündə x elin A. Məsələn, loqarifmdən törəm alırsın. 7'de. Məsəl üçün, loqarifma A əsasdan x'in törəməsi olur. 1 bölünsün x elin A. Düsturlardır. 8'de. Elin x'in törəməsi. Böyle acı 1 bölü x'dir. Ha? 9'da ark sinüs x'in töremesi. 1 böl kökün altında. 1 çıx x'in kvadratı. Ark kosinüs x'den törem alanda. Həmin şeydir. Sadece karşıda mənfi olur. Mənfi 1 böl kökün altında. 1 çıx x'in kvadratı. Mesela ark tangens x'den törem alsın. 1 bölü kökün altında, köksüz, burada olur köksüz. 1 plus x'in kvadratı. Ark kotanjens x'ten törem alanda. Bu mənfisi olur. Mənfi 1 bölü 1 plus x'in kvadratı. Aydındır. İndi yadımdan ne çıxsa, məsəlçün, onda 1 bölü x, məsəl. 1 bölü x'ten törem alırsın. Bunun töreməsi. Mənfi 1 bölü x'in kvadratı deməkdir. Bunu üstlüyə gətirmək olur da. 1 bölü x nə deməkdir? X üstündə mənfi 1. Bundan törəmə alanda necə edirsən? Mənfi 1 düşür qabağa, üstdən 1 çıxırsan. Olur belə. O da mənfi 1 böl x'in kvadratı. Ki, bir mürəkkəb funksiyanı başa salacağım. Bir də nisbətin, cəmin, fərqin. Hasilin törəməsi. Bak, birinci bax. İki dənə funksiya verilib. Tutaq ki, fx funksiyası olsun, bir də jx funksiyası olsun. Bunların cəmi ilə, fərqi ilə, cəminin, fərqinin törəməsi deyəndə ayrı-ayrılıqda, toplama da olsa, çıxma da olsa, hər birindən ayrı-ayrılıqda törəmə alırsın. Bak, fx-in törəməsi üstə gəl, çıxmadısa çıx, jx-in törəməsi. İkinci, hasilin törəməsi. F ilə, fx ilə jx-in hasilinin törəməsi. Uşaqlar vurmadan törəm alanda birincidən törəm alırlar, ikincidən almırlar. İkinci qalır olduğu üçün. Üstəgəl növbəli şəkildə. Birincidən almırlar, ikincinin törəməsini tapırlar. Bak, birincinin törəməsi vur ikinci, ikincinin törəməsi vur birinci. Üçdə, bir də var nisbətin törəməsi. Fx böl jx. Məxrəcin kvadratını yazırlar. J kvadratı x. F yuxarıdakından törəm alırlar, məxrəcdən almırlar. Bunların hasilinə baxırlar. Çıxma olur. Birinci qalır olduğu kimi məxrəcdən törəm alırlar. Və budur. Üç dənə bunları yadda saxlamaq lazımdır. Bir də nəyə baxmaq lazımdır. Onsuz da mən funksiyanı biraz ağır formada getirdim. Bax, mürəkkəb funksiyaların törəməsini deyirəm. Baxın. İkilərin nümunə misal verir, ama birinci misal. Tutaq ki, sinus kök altı x.
Mürekkep funksiyadır. Burada iki funksiya var. Sinus var, kök altı x var. Bundan törəmə alandan inirsən. Birinci, axırıncı gələn nədir? Birinci kök alma əməlidir, sonra sinusda. Düz deyil. Axırda sinus gəlmir burada. X-a təsir eləyən axırıncı funksiya sinusdur. Birincisi kök altıdır, sonra sinusdur. Sinusun törəməsi nəyi deyir? Yarırsan kosinus. Argumentində nə var, onu saxlayırsan. Vur. Bir de içindeki funksiya var, kök altı x. Onun törəməsini tapır. 1 böl 2 kök x. Şun. Aydındır. Onu da sen qabağda yazsan. 1 böl 2 kök altı x vur. Kosinus kökün altında x. Ola bilər olsun eləyin. 3 x'in kubu plus 1. Elindən törəmə alanda nə olursan, neyinirsən? 1 böl içində nə var onu yazırsan. 1 böl içi nədir? 3 x'in kubu plus 1. Bu deyil. 1 böl içində nə var onu yazıram. Vur, bir de içinin törəməsi. İçinin törəməsini tapanda necə tapırlar? Uşaqlar. 3 x'in, x üstü 3'ün törəməsi nəyidir? 2 x kvadrat. Ha, aşırı. Böyle 3 düşəcək qabağa, üstdən törəmə alanda. 3 düşür qabağa, üstdən 1 çıxırsın. Bak bu 3 düşdü qabağa, 3'ə vuruldu, oldu 9. Ha? Üstündən də 1 çıxanda kvadrat. Bak məsəl üçün, belə bir şey ola bilər. Sinus x üstündə 4 plus 3 x'in kubu plus x'in kvadrat. Deyir bundan törəmə. Sinusun törəməsi elədir kosinus x. İçində nə var onu yazacağım. 3 x'in üstü 3 plus x'in kvadrat. Bu bunun argumenti daha bildiniz. Vur təzdəndən. Bundan törəmə almalısın. Bundan törəmə alandan edirsən içindən törəmə al. 4 düşür qabağa, üstdən 1 çıxır. 4 x'in kubu. 3 düşülür qabağa, olur 9 x kvadratı açısa o. Sonra bu da olur nə? 2 x. Su. Çıxdı getdi o işin. Məsəl üçün, bana verilə bilər, belə bir şey verir. Gəl konkret misalların üstünde edeyim, gedim. Bak birinci. Burada iki dənə cəmdən gedir də söhbət. Düzdür. İki funksiyanın cəmindən gedir söhbət. Cəmdən törəmə alanda neyirsən, ayrı-ayrılıqda hər birindən törəmə alıb nəticəni cəmləyirsən. Ümumiyyətlə, törəmə alanda, əgər təkdə sabit dayanıbsa, məsələn, 3, plus 3 varsa, plus 5 varsa, onun törəməsi 0 edir. Amma ədədlə, məsəl üçün, bax, görürsünüz, 2 vır x var. 2 vır ln x var burada. Sabit, bir də dəyişəndir bu, ln x-də, x-dən asılı dəyişirdi. Elə olan halda, ln x-dən törəmə alırlar, 2-dən almırlar törəmə. Əgər dəyişənin yanı, daha doğrusu sabitin yanında dəyişən isə varsa, dəyişən sizdən törəmə alırsan, sabitdən alırsın. Yox, elə təkcə sabitin özü isə törəməsi 0 edir. Bak, burada 2 ilə işim yoxdur. 2 qaldı, 2 vır. Elin x-in törəməsi nə edir? 1 bölü x. 1 bölü x plus x kubun törəməsi. 3 x kvadrat. Şöyle tapıldı, çıxdı. 2 bölüsün deyə amən. Bak, məsəl üçün edirəm onu. 3 x kvadrat. Aha, 3 x kvadrat. 3 x kvadratda. Bak, ikinci misala baxın. 2 ne edirəm? 3 eləməyəcə. Bak, y bərabərdir. 6 dənə kotangens 3 x. 6 olduğu kimi qaldı. Kotangensin törəməsi nə idi? 1 böl. Mənfi var idi. Mənfi atıram qabağa. Sinusun kvadratı argument nədirsə onu yazıram. 3 x. Düzdür. Vur. Bu kotangensin törəməsi idi. Vur bir de 3 x'in törəməsini almalısın. 3 x'in de törəməsi değil 3'de. X'in törəməsi 1. X'in törəməsi 1'e beraber. Bu oldu 3. 3'ü vursam qabağdakı mənfi 6'ya 18. Mənfi 18 bölsün sinus kvadratı 3 x. Aydındır. 18 daha dursun. Bak geçirəm bura 4'üncüyə. 4'üncüdə nə deyir? 5-ci dərəcənin x üstündə 4. Bunu üstlü şəkildə necə yaza bilirsiniz? X üstündə 5-də 4. 4-ü bölürəm 5-ə, 5-də 4. Bundan törəmə alanda həmişə üstündə nə var o düşür qabağa. 5-də 4 düşdü qarşıya. X üstündə 5-də 4-dən 1 çıxanda nə edir? Mənfi 5-də. Naisi mənfi 5-də. Qaldı 4 bölünsün 5. Mənfi olduğuna görə 1 böl məxrəzdə yazacağam. O da kökünə yazsam nədir? 5-ci dərəcədən x demək deyil. X üstündə 5-də 1. Evet. Bunun üstü 1-dir. 1-i bölürsən kökün dərəcəsi 5-də. Şurada cavab oldu abi.
Aydındır. Ama mesela üçün o birisinde. Neçəncisi oldu bu? Beşincisi oldu. Y bərabərdir sinus 1 bölü x. Sinusun törəməsi nə edir? Kosinus 1 bölü x. Argumentin nədir onu yazırsan. Vur. Burada çox vaxt yazmıram. Qabaqda yazıram ki, qaşıq düşməsin. Uşaq elə biləcək ki, bunu argumentinə vururam. O 1 bölü x'den törəmə alıram. 1 bölü x'in törəmə. 1 bölü x'in kvadratı. Şu qabaqda yazıram. Mənfi 1 bölü x'in kvadratı. Çatmadı. Bu da onun kimi. Bak, kosinusun iki törəməsi nədir? Mənfi sinus 1 bölü x. Bir dakika vuracaksın qabaqdan mənfi müsbət olur. Bak, məsəl üçün burada. 7-ci tapşırıq. Elin 2x çıxılsın bil. İndicə dedim elə deyəsən. Elindən alırsan törəmə. 1 böl içində nə var onu yazırsan. 2x çıxılsın 1. Vur bir de içindəki var. 2x çıx 1-dən törəmə alır. 1-in törəməsi 0 edilir. 2x-in də törəməsi 2. Vur 2. Bu deməkdir nə? 2 bölünsün. 2x çıxılsın 1. Bu da onun kimi. Bunu da bir yağ elədim də. Aha. Bak, bura baxırıq. 10-cuya baxıram. Bax, 3-də 1. 3x plus 1 kubu. Bundan törəm alanda, birinci, bax, burada ədədindən işim yoxdur. Keçirəcəm dəyişən hissəyə. Buradan törəm alanda, qüvvətdən birinci alıram. Qüvvətə görə törəm alanda, qüvvət düşəcək qabağa. 3-də 1 qüvvət funksiyasına görə alıram da türbə. 3 düşdü qaba. İçi olduğu kimi qalır, içindən işim yoxdur. Üstündə üstü düşürdü qabağa, üstündən 1 çıxırdım da 2. Vur. Qurtardı burada işi. İndi keçirəm içindən törəmə almağa. 3x plus 1-in törəməsi nə edir? X-in törəməsi 1 3. Bunun törəməsi 0, 3x-in də törəməsi 3. Bax, bununla bu getdi. 3 3x plus 1-in kvadratı. Ha, indi deyir ki, x'in yerine f mənfi 1'i soruşaq. İndi apardı, törəməni tapandan sonra yerine mənfi 1 koyuram. Mənfi 1 koyanda böyle deyir, mənfi 3, üstə də 1, mənfi 2, kvaratı 4. Vursan üçün oldu. Ha, 11 edirdim mən. Ha, mənfi 3 soruşur, yaxşı, mənfi 3 koyaram. Mənfi 3 koyanda edəcəyim, mənfi 9, üstə 1, mənfi 8, kvaratı 64. Onu da bardakı 3'e vuranda. 192. Bana mesela 12. ne deyir? 12. de ne deyir? Bak, törəm alanda 4 kalır. Kök altı x'in törəməsi ne deyirdi? 1 böl 2 kök altı x. Elə deyil. Çıx. 3 x'in törəməsi deyəcək 3. Üstə gəlib 5 var, onda törəməsi 0 var. Bunu bərabər edirsən 1'i. 1'e beraberlik elde edelim. Bu 3'ü keçirdim bu izin. Mənfidir keçirdim, müsbət olur. 4 vur. Kök altta 2. Böyle. X. Beraberlik 4'e. 4'ler her tarafından getirdikçe. Qaldı 1 böl. 2 tane kök altta x. Beraberlik 1'e. 1'de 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 mi? Bunu buna vur, bunu buna vur. 2 tane kök altta x. Beraberlik 1. Kök altta x. Beraberlik 2'de 1. Her taraf kvadrata yükselsen ne olacak? X beraber olacak 4'te 1'e. Aydındır. Hə? Demek ki, 4'de 1 nöqtəsindən buna törəm alsam, cavab verilir. Deyir ki, hansı doğru deyil. Bu düzdür da. Dedi ya, düzdür. 1 bölü x vur ln 3. 3'de x'in törəməsi 3'de x vur ln 3 olur. O da düzdür. Kotangens de mənfi olmalıydı. Orada yazmıyor. Burada tangens de mənfi yazıb. Bu da olmamalıydı. Hə? Müsbət olmalı. Səhv olmalı. Bak, burada. 16. Sinus 2x çıx 5 kosinus 3x çıx 2x. Bak, həd bəd. Bundan ayrı, bundan ayrı, bundan ayrı törəmə. Sinusun törəməsi nə edir? Yazıram onun yerine. Kosinus 2x. İçində nə var onu yazdım. Bir de içinin törəməsi nə edir? 2. 2x'in törəməsi 2 edir. Qabağa çıxdı 2. Çıx. 5 qaldı, işim yoxdur 5'de. Bak, 5'i saxladı. Kosinusun törəməsi nə edir? Sinus. Mənfi sinus. Ona görə mənfi qabağa elədi, müsbət.
yazdım sinüs 3x. Tapdım bu ise qutardı. İndi sinüs argumentinə 3x. 3x-in də törəməsi edir 3. Qabaqdakı 5-ə vurulanda 15. Başa düşmədi. Çıxıq. Bunu açsız bilmirəm. Bunun törəməsi edir 2. Bunun kosinusdan törəmə alanda mənfi sinüs 2x, hə? O 2 də qabağa çıxır 2 olsun. Olur 2 çıxılsın, 2 sinüs 2x. Burada sinüsün törəməsi kosinus edir. Argumenti 4x-dir. Kosinus 4x vurdu. Şuru. Bu da rahatdır. Getdi, bunların işim yoxdur. Kosinusun törəməsi nə edirdi? Mənfi sinüs. Bu məsələ 20-ci tapşırıqdır. Yazsan mənfi sinüs x 20-ci tapşırıq edir. Törəməsini tapdım, mənfi sinüs x edir. Burada pi böl 4 qoysam, pi böl 4 nə deməkdir? 45. 45 qoyanda edir mənfi kök 2 böl 2. Qabaqda mənfi var axı. Pi böl 6 da 30 dərəcə deməkdir, o da 2-də 1. Mənfi 2-də 1. İndi mənfi 2-də 1 böyüdü, yoxsa mənfi kök 6 2 böl 2? Mənfi kök 2 böl 2. Çünki müsbət olsaydı, yox. Bax, uşaqlar, bu əslində nə deməkdir? Bu, elə mənfi 1 böl kök 6 2 deməkdir. Sürətləri bərabərdir. Məxrəci az olan çox olur, böyük olur da. Bu məxrəci azdır, əslində normalda bu bundan böyük olmalıdır. Amma mənfilərdə axı tərsinə böyük olan kiçik olur. Demə onda bu böyük olur da. Mənfilərdə bu az olur. Əslində bu bundan böyük olmalıydı. Amma mənfilərdə kiçik olan böyük. Bu 0,5-dir. Bu 0,5-dir. Mənfi olmasaydı. Bu 0,5. Bu da 1-i bölürsən elə bil 1,4-ə. 1-i bölür, orada artıca 0,8-i nə qədər deyəcək? 7-i nə qədər deyəcək? Çatmadı. Müqayisə edəndə deyirsən, bu böyüdür. Deməli, bax, deməli, doğru olan hansı olacaq? 30 qoyanda, 45 qoyanda ki, nə böyük? Bax, bunun törəməsini alırsan. Bu funksiyanın törəməsi nə edir? Mənfi 7. Mənfi 7, düzdür. İndi mənfi 7 düz funksiyasının qrafiki nətər olacaq? X oxunu aşağıdan deyir, burada X oxuna paralel. Y-ı mənfi 7 nöqtədə kəsən. Hansıdır? Deyir, A bəndir. Deyir, törəməsinin qrafikindir. Törəməsi mənfi 7 olmadı. Y-ı bərabər mənfi 7 düz xəttin qrafiki nədir? X oxuna paralel, Y-ı mənfi 7 də kəsən. Elə də elə deyil. Şurada. Bu. B ilə işim yoxdur. B sabitdir. B qalır. Kök 6-nın törəməsi nə edir? 1 böl 2 vurur. Kök 6-da x çıxılsın 2. Oldu belə. Düzdür budur. İçindən təzədən törəmə alsam, içindən törəməsi 1 edir. Nə əhəmiyyəti var ki? Elə də elə deyil. Onda bunu bərabər edirsən, deyir, bərabər olsun 2-yə. Amma x-ə 3 qoyanda cavab 2 olur. Aparıb x-ə 3 qoyursan, elə bil. B bərabər, B vur. 1 böl 2-dən 1 çıxanda nə edir? 1. 3-dən nə edir? Daha doğrusu 2 çıxanda 1. 1-dən kök 1 çıxır, 2-də önsüz belə. Bərabər 3. B də 4 imiş. Aydın olmadı. Bax, törəməsi bu eləməmişdir. Bax, törəməsində deyir, x-in yerinə əgər 3 qoysam, x-in yerinə törəməsində, bax, burada x-in yerinə 3 qoysam, cavab 2 olmalıdır. Mən də x-in yerinə 2 qoydum. Daha doğrusu, x-in yerinə 3 qoydum. 3-dən 2 çıxanda 1 elədi. Kök altda 1-dən 1 çıxdı, vurdum 2, 2. B-ni 2-də 1-ə vuranda 2 edirsə, B özü 4-də 1 imiş. Bax, gəldim bura. 25, 26. Deyim, məsələn, 20, 26. 25 edirəm, yaxşı. Kökə görə törəmə alanda nə olacaq? 1 böl, 2 vur. Kökün altında nə var, onu yazıram. Vur. İndi təzdən içindən törəmə. İçi nədir bizdə? 2 çıxılsın, 6x deyil, bundan törəmə alırsın. Mənfi 6 vur, mənfi 6 yazırsın. Aydın da aydın deyil. Bu mənfi 6. Vuranda nə edəcək bu? Mənfi 3 bölünsün. Kökün altında 2 çıxılsın 6. Şu məsələ olunur. Başa düşdünüz nətər? Bax, bura baxaq. Uşaqlar, bir şey yadınızdan çıxartmayın ki, 2 bölünmüş elin 3 ədəddir, sabitdir. Burada dəyişən isə haradadır? 3 üstündə. 3-də x-dən törəmə alacaq, bu sabit olduğu kimi qalır. Yazıram. 3-də x-in törəməsi nə edəcək? Yox, üzr istəyirəm. 28 eləməliydi mi, deyirsən, hə? 28 eləməliydi. 28 eləməliydi, onu da keçək.
X'in kubuğu vur kosinüs X. Bak buradan törem alan da vurma vardı ya, hasilin töremesi. Hasilden töreme necə alırlar? Birinciden töreme alırlar. 3x x kubun töremesidir. 3 x'in kvadratı. İkinciden töreme almırlar. Qalır olduğu için kosinüs x. Üstəcəl. Birinci qalır olduğu için mi x'in kubu? Kosinüsün töremesi ne deyir? Mənfi sinus. O da mənfi qabağa keçir olur. Mənfi sinus x. Şu. Tamam. Yani oradan x'i çıxardarsan. Bəli. X'in kvadratını çıxanda 3 kosinüs deyil. Bəli. Bak 29'a bakırıq. 29'da. Dedim burada dəyişən isə 3 üstü x'dir da. 3 üstü x'in törəməsi düstura göre 3 üstündə x, elin 3 olur. Olmadı elə. Vur, bu bir sizsə qalıb da ədəddir. Nə işin var onun? Hasildə dəyişəndən alırlar törəməni. Orada x kubun törəməsi nə edir? 3 x kvadratı. O da qabağda 2-yə vurulanda olur 6 x kvadratı. Çıx 3. Mən 3'ün törəməsi nə edir? 0. Burası nə razısız tapdığına. Bak bununla bu gedirdi ixtisar. Qalır 2 vurulsun. 3 üstündə x çıxılsın 6x'in kvadrat. Aparıb x'e 2 qoyursun. X'e 2 qoyanda nə olur? Mən 3 üstündə 2 çıxılsın 6 vurulsun 2'nin kvadrat. 18 çıxılsın 24. Mənfi 6. Bak bundan törəmə alıb yerine aparıb pi bölü 2 qoymalısan. Baxın. 31-də. Ondan törəməni necə alacağım? Salam. Bunun törəməsi nətər olacaq? Bak birincidən törəmə alıram. Birincinin törəməsi nə edir? X-in törəməsi nə edir? Bak birinci x'dan törəmə alıram, bundan almıram. X'in törəməsi 1. Bundan almıram deyə vurulur olur kosinüs x. Üstə gəl. İndi x'dan törəmə almıram, x qalır olduğu kimi. Kosinüsün törəməsi nədir? Mənfi sinüs x. Şu. Bu olacaq kosinüs x. Çıx x vur sinüs x. İndi deyir ki x'in yerine nə qoy? Pi bölü 2. Pi bölü 2 qoysam, kosinüs pi bölü 2-də nə alır? 90'da kosinüs alır, kosinüs 90'da 0 alır. Kosinüs 90'da 0 alır. Bu oldu 0, çıx. Pi bölü 2 koymuşsan ikisini de yerine koymasın da buradadır. Sinüs 90'da ne alır? 1. Olur, mənfi pi bölü 2. Şu. Aydındır. Olar, törəmədən əvvəlki varianta bak. 33'ü həll edirəm, 33'dən. Funksiya kosinus x'in kvadratıdır. Birinci kosinusa görə törəmə alırsan. Kosinusun törəməsi nə edir? Bura baxın. Mənfi sinus argumentinde ne var onu saxladım olduğu kimi. Vur. İçindeki x kvadratı. Onu da törəməsi edir 2x. O 2x vurulanda həmişə bunun qabağda yazılır. Mənfi 2x sinus x'in kvadratı. 35'e baxıram. 35'de ne deyir? 35'inci bir-bir hamısından törəmə alıram. Bax 4'te 1 burada qalıb. X'in kubunun törəməsi ne deyir? 3x'in kvadratı. Üstə gəl. X'in kubunun törəməsi bu. 2x. Bu 8 qalır. O qüvvətə görə törəmə alanda 2 düşəcək qabağa. X plus 2. Hə? Vur 2'nin törəməsi nədir? Üstündən 1 çıxdı. 2 idi. 1 çıxdım, 1 qaldı. Nə yazım ki? Elə deyil, elə deyil. Yazmıram. X plus 2'nin törəməsi elə 1 edirdi. Yazmıram. O 28'in də törəməsi 0. Deyir burada f mənfi 1'i tap. Yəni x'in yerine, daha doğrusu mənfi 2. X'in yerine mənfi 2 koy. Mənfi 2 koysam kvadratın olacaq 4. Müsbət 4. 4'ü vuranda 3'e. 12'yi de 4'e bölende 3 edir. Oldu 3. Mənfi 2 koyanda bura ne edəcək? 4. Ay so. Mənfi 2'ni koyanda bura 0 getdi. Hiç ehtiyac yok. Bir de dedi mənfi 1. Bax geldim bura. Bu neçənci sual idi? 35. 35. Gəldim bura 37-də. Sənin funksiyan şey x bərabərdir mənfi x-in kubudur. Baxın bura. Demək burada nə soruşur? Jx plus j-x bərabərdir 0. Bunu deyir tap.
Jx bizde nədir bu? Mənfi x-in kubu kilos. İndi bundan törəmə alanda bu mənfi qalır işim yoxdur. X kubun törəməsi 3x'in kvadratı. Bərabərdir 0. Olur mənfi x'in kubu çıx 3x'in kvadratı bərabərdir 0. Buradan çıxardıram mənfi x'in kvadratını çıxardıram bayrağa. Burada x plus 3 kalır. Bərabərdir 0. Bir dəfə bu 0 olmalıdır. Bir dəfə də bu nə olmalıdır? Mənfi 3. Mənfi 3. Demek x bərabərdir mənfi 3. Mənfi 3 ilə də 0'ın cəmi ilə mənfi 3 edir. Y var yani. Bak bura baxın 39'da. Y üstü x vur x'de. Bak bu hasildən törəm alanda birinci vurur birinciden törəm alanda x'den törəm alırsan eləyir 1 vurursan y üstü x'e. Bunun törəməsini buna vurursan ikinciden almırsan törəmə. Üstte gəl birinci qalır olduğu kimi x. İkinciden törəm alırsan y üstü x'in törəməsi de y üstü x. İndi burada görürsünüz y üstü x'i çıxardıb var. Ha, o da b bənd edir. B bənd. Bak bura baxaq. Bundan alıram 42. Y üstündə x'in kubu çıx 1. Bundan törəm alanda y üstündə nə olur olsun törəm alanda ilə y üstündə həmin şey qalır x'in kubu çıx 1. Vur bir de üstündeki x'in kubu çıx 1'den törəm alırsın. X kubun törəməsi ödür 3x. 1'in de törəməsi 0. Belə cevap elədim. Kvadratı. Yani kvadratı bəli. 3x'in kvadratı y üstündə x'in kubu çıx 1. İndi deyir burada x'in yerine 1 koy. Bak sənin törəmə funksiyan budur. X'in yerine 1 koyanda 1'in kubu 1. Çıxanda 1'i 0. Y üstü 0 1 eləyəcək. Ayso, o da 1'i vuranda 3'ü 3. Cevap eləcək. Bak 43'de ait bir dansı ne diyeyim? 43. 43. Gəlin vurub açalım. Vurub açanda ne edir bu? X bölü 2'ni 2'ye vuranda. X. Çıxısın. X'in kvadratı. Bu fx'in. Jx nədi bəs? 4x çıx 5. Deyir ki, bak, fx'in törəməsi jx'in törəməsindən böyük olsun. Bunun törəməsi nə edir? 1, çıx, 2 düşür qabağa, 6x. Böyük olsun bunun törəməsindən, yəni 4'dən. Mənfi 6x böyük olacaq, bu keçən də bizə. 3'dən. Mənfiyə bölündə işarə dəyişir, 2'də 1'dən. Demək, mənfi sonsuzluqdan mənfi 2'də 1'dən. Eyni qaydına bunu əldə edir. Bak burada 3 tane funksiyon var. Elin, koysunuz bir de 3x. Bak törəməsini tapanda ne indirəm? Ne indirəm? Neyse bu 45. Elin, koysunuz 3x. Birinci bak elindən törəm alanda 1 böl içində ne var? 10 yazıram. Koysunuz 3x. Vur. Koysunuz törəməsi ne deyir? Mənfi sinus. Mənfi atışına qabağa sinus 3x. Bir de 3x'in törəməsi de 3 edir. 3'ü de buradan qabağdan. Bu da olacaq mənfi 3 sinus 3x böl kosinus 3x. Düzdür, düz deyil. Bu da ne demektir? Mənfi 3 vur tangens 3x demək deyil. Lapper bu şekilde de yazabilir. İndi deyir ki x'in yerine apar pi böl 9 koy. Pi böl 9 koy. Pi böl 3 de 60 derecede. 60'da tangens kök 63 alır. O da buranın mənfi 3 kök 63. Sonra burada. Eyni qayda ilə 46-nı əldə edirik. 47-dir. Törəməsini tapıb 0-dan kiçik götürün. Törəməsi nə edir bana? 47-dir. Törəməsidir 3x'in kvadratı, üstə gəl 8x, çıx 11, kiçik olsun 0'da. Bunu vurğulara ayırıb, bərabərsizlər ki, metod, intervallar metodundan əldə edəcəm. Köklər nə edəcək bu? 64, diskriminant tapanda. 64 plus, 44'ü vuranda 3'ə. 144 3'ə vuranda
133 ben. 32. 196. 14 çıxacaq. 14 çıxacaq. Olacaq 8, mənfi 8 çıxsın 14, bölünsün 6. Bir də mənfi 8 üstə gəlsin 14, bölünsün 6. Bu nə edir? O da 11 bölünsün 3. Yəni bu 3 vur yazsan x mənfi 11 bölü 3 olduğuna görə plus 11 bölü 3. 1. O da x çıxsın 1 müsbət olduğuna görə 0-dan kiçikdir. Hmm. İndi bu intervallar metodunu analizləyəndə mənfi 11 bölü 3 bu da 1. Burada mənfidir. Mənfi olduğu lazım, hissə lazımdır. Deməli bu nədir? 3 tam nə qədərdir ha? Ay 3 tam nə qədərdir? Elə bil mənfi 3 tam 3-də 2 deməli. Bununla birin arasında. Mənfi 3, mənfi 2, mənfi 1, 0, 1. Nəyə soruşur sən? O da mənfi 5 edəcək. Çünki mənfi 1-in müsbət 1 gedəcək. Yəni 1 daxil deyil özdə. Hə, daxil deyil. Düzdür, düzdür. Ona görə olacaq nə? Mənfi 6. Bax, gəldi bura. Nisbətin törəməsi kimi. 49. Törəm alırsan. Yox. Bax, məxrəcin kvadratını yazırsan. X-in üstündə 3-ün kvadratı edir, x üstü 6. Yuxarının törəməsi nə edir? 2x çıx, 1 olmadı yuxarının törəməsi. Vurursan aşağıya. Yəni x-in kubuna. Çıx. İndi bu səfər aşağının törəməsini tapırsan. 3x-in kvadratı. Yuxarıdan törəm alırsan. İndi bunu gəlin sadələşdirək. Bu x üstündə 6-dır. Bunu vuranda bu 2x üstündə 4 çıx x-in kubu bunu buna vuranda nə edəcək? 5x üstündə 4 üstə gəl 3x-in kubu. İndi sadələşdirə bilərsən, apar bir yerinə də qoya bilərsən, birbaşa da qoya bilərsən, mənfi 1-ə. Gəl sadələşdirəlim. Mənfi 3x üstü 4 üstə gəlsin 2x-in kubu bölünsün x üstündə 6. Belə olmadı. İndi x-in yerinə deyir mənfi 1 qoy. Mənfi 1 qoyanda nə edəcək? Aşağısı olacaq 1. Mənfi 3. O da olacaq mənfi 3 çıx 2. Mənfi 5 olacaq. Hansı yazırdıq biz? Burada vuranda edir 3x üstündə 4. 3x üstü 4 bu da edəcək mənfi 1x üstündə 4. Yəni heç nə olmayacaq. Mənfi x üstü 4. İndi 1 qoyanda burada, mənfi 1 qoyanda bu 1 olacaq. Olacaq mənfi 1. Bunun yerində mənfi 1 olacaq. Bu da mənfi 2. Mənfi 3 bölünsün 1, mənfi 3 edir. Bu da cavab olacaq D variantı. 50-ci tapışıq da həminki kimi olacaq. 51-ə baxaq. 3x kökün altında 1 çıxsın x-in kvadratı. Çıx 3. Onsuz da sabitin törəməsi 0-dır. 3-ün törəməsi elədi 0, hə? Bax burada hasilin törəməsi kimi bundan törəm alırsan. 3x-in törəməsi elədi 3. Vur, bundan almışsan törəmə qalır olduğu üçün 1 çıx x-in kvadratı. Vur. Daha doğrusu çıx, toplama. İndi bu səfər bu qalır, bundan törəm alırsan. 3x qalır. Bu kökdən törəm alanda nə olurdu? 1 böl 2 vur kökün altında olduğu kimi saxlayırdım. 1 çıx x-in kvadratı. Vur bir də bunun içinin törəməsi. Birin törəməsi 0 edir. Mənfi x kvadratının törəməsi edir. Mənfi 2x. Bu oldu nə? 3 vurulsun. 1 çıx x-in kvadratı. Mənfi 2x-i vuranda müsbət 3x edir. Mənfi 6. Mənfi atıram qabağa. 6x-in kvadratı böl 2 çıx 1 x-in. 0x-in kvadratı. İndi nə soruşursan? Bunu vur, qalx yuxarı. Kəsrin toplanmasına görə. Bu 2 dənə kökün altında 1 çıx x-in kvadratıdır. Bunu buna vuranda 6 əmsalları vurdum, elə də 6. Kökdə gedir. 1 çıx x-in kvadratı. Düzdür.
Sırf burada 6x'in kvadratı. Vuru basanda gece 6 çıxılsın 6x kvadratı çıx 6x kvadratı. 1 çıx x'in kvadratı. Bununla tabii. 6 çıx 12 x'in kvadratı böl 2 vurulsun 1 çıxılsın x'in kvadratı. Yuxarıdan 2'ni çıxardı. Aşağıdakı 2 ilə ixtisar eləsəm onda nə qalır yuxarıda? 3 çıxılsın 6 x'in kvadratı aşağısında nə qalır? Kökün altında 1 çıx x'in kvadratı. Bu da cavab A variantıdır. Bax, törəmənin sıfırdan kiçik olması, o deməkdir ki, o funksiya törəmənin sıfırdan kiçik olduğu aralıqda azalandı. Bir funksiyanın törəməsi x'in bütün qiymətləri üçün sıfırdan kiçik idisə, demə o funksiya azalan funksiyadır. Baxın, törəmə nədir? Bir dənə izah edirəm. Baxın, funksiyadır, bax, belə bir funksiyadır. Bu nöqtədə, bax, bu nöqtədə bundan törəmə almaq, x sıfırını, bundan törəmə almaq, elə bu nöqtədə buna toxunan çəkilir, ha, toxunan düz xəttin qalsın tapmaq demək. Bax, bir dənə fikir verin, bax, belə bir funksiyadan danışıram. Bu nöqtələrdə, bax, düz bu nöqtəyə qədər, bax, bu minimum nöqtəsinə qədər də. Burada törəm alanda toxunan tənliyi belə, toxunan düz xətt belə gedməyir. Belə olanda K nə olur? Xətti funksiya belə yerləşəndə. Mənfi. Çünki bu, belə olanda K-sı müsbət olur. Bax, bu nöqtədə törəm alsam mənfidir K-sı. K-sı mənfi, K-sı mənfi. Nəhayət bu nöqtədə törəm alanda iki soxuna paralel olmuyor. K-sı sıfır olur. Burada nə olur törəmə? Müsbət, müsbət, müsbət. Törəmə, bax, görürsünüz, törəmə mənfidən müsbətə keçəndə bu funksiyanın nəyə var? Minimum qiyməti. Görürsünüz, bu hissələrdə törəmə sıfırdan kiçik olur da. Çünki bu hissələrdə çəkilən toxunan düz xəttin bucaq əmsalı nədir? Mənfi. Onda bu hissədə funksiya nə olacaq? Azalacaq. Sıfıra çevrildiyi nöqtəyə deyirlər, funksiyanın ekstremum nöqtəsi. Yəni, həmin nöqtədə törəmə sıfıra çevrilir. Bu ekstremum nöqtəsi. Burdan sonra gələn nöqtələrdə törəmə sıfırdan böyük qiymət alır. Yəni, funksiya artan funksiya olur. İndi, hansı funksiyanın törəməsi sıfırdan kiçikdir? Yəni, azalan funksiyadır. Baxın, y bəndinə baxın. Bunun K-sı mənfidir. Törəm, mənfi 2x plus 5 olsa, törəməsinin altında mənfi 2 edəcək də bunun törəməsi. Gördünüz ki, yəni, törəmə sıfırdan kiçik olduğuna görə azalandı. Baxın bura. Bunu ya trigonometrik düsturla sadələşdirib törəm alırsınız, ya mən elə belə belə alacağım törəməni. 53-də. Bax, kosinus 4 dərəcədən 3x çıx, sinus 4 dərəcədən 3x. Törəmə alanda birinci bab bundan törəmə alıram qüvvətə görə. 4 düşürəm sala. Kosinus kubu 3x. Üstündən 1 çıxdım, hə? Üstü qüvvətdən törəməni necə alırsan? Qüvvət düşür qabağa, üstündən 1 çıxırsan. O qaydayım. Vur ikinci artıq gələn funksiya kosinusdur. Kosinus törəməsi nədir? Mənfi sinus, hə? Mənfini atıram qabağa, sinus həmin arqumentdəki 3x-i yazıram. Vur, təzdən 3x-in törəməsi də 3 edir. Oldu belə. Keçdim minus. Bax, sinus 4 dərəcədən alanda 4 düşdü qabağa. Sinus 3 3x. Hə? Bu oldu belə. İndi sinusdan törəmə alıram. Sinusun törəməsi nədir? Kosinus içində də 3x var. Təzdən vur, bir də 3x-in törəməsi 3 edir. Sadələşdirəndə bu 3-ü qabaqdakı 4-ə vuranda 12 mənfi. Kosinus kubu 3x sinus 3x 12 sinus kubu 3x kosinus 3x. Buradan nə çıxar da bilərsən bayraq? Mənfi 12 sinus 3x kosinus 3x. Çıxartdım bunu bayraq. İçəridə qalır nə? Kosinus kvadratı 3x plus sinus kvadratı 3x. Belə qalmadı. Hə? Argumentlər eyni olanda sinus kvadratı ilə kosinus kvadratının cəmi 1 idi də. 1-i də vursan bura. Olur 12 vur sinus 3x vur kosinus 3x. Sinus 2x-in düsturu nətərdir? 2 vur sinus x vur kosinus x. Bax, bunu yazsan mənfi altını saxlayırsan 2 vur sinus 3x vur kosinus 3x. Bax, bu bir yerdə düstur demək deyil. Sinus 2 alfanın düsturu. Mənfi 6 sinus 6x. Aydındır. Cavab oldu mu?
Bu birisi de özür dilerim. Ha, şimdi burada da dedi ikisinin yerine pi böl pi böl 36'ını koysan bırak 6'ya vuranda pi böl 6 Ayşe. Pi böl 6 otur. 2'de 1 alır. 2'de 1 de vuranda menfi 3. Bəli. Başa düşdünüz. O birisi demiş şimdi yazmıram. Bak 55'e bakın. Bundan törəmə alanda kosinusa göre bir törəmə. 6 ile işim yoktu. 6 ile işim yoktu. 6 kaldı. 6 vur. Kosinusun törəməsi deyir mənfi, mənfi attım qaba sinus argumentinde ne var onu yazıram 2x çıxılsın pi bölü 3 vur bir de sin törəməsi deyir 2 o 2'ni atsam qaba mənfi 12 sinus 2x çıx pi bölü 3 indi x'in yerine deyir nə qoy pi bölü 4 pi bölü 4'ü 2'ye vursam 90 edir 90'dan çıxsam 60'ı edəcək 30 30'da bu edir nə 2'də 1 2'də 1 də vuranda mənfi 12, mənfi 6. Bax şuralar, nisbətin törəməsi. Əlliyyət. Nisbətin törəməsi nə olacaq? Bax. X'in kvadratı plus x böl kök altı x. Bundan törəmə alıram. Məxrəzdəki nədirsə onun kvadratını yazıram. Kök altı x'in kvadratı deyir x. Sürətin törəməsi 2x plus x'in də törəməsi 1 vur məxrəz olduğu kimi qalır kök altı x. Çıx. Bu kök altı x'in törəməsi nə edir? 1 böl 2 kök altı x. Vur içindəki qalır olduğu kimi. Başa düşmədiniz? Hə, indi deyir x'in yerinə apar 4 qoy. X'in yerinə 4 qoyanda 4'ü 2'ye vurursan 8 üstüne 1 9 4 koyanda 2 çıxdı aha. 4 koyanda 2 1 böl 4 ha? 4 koydum 16 üstüne 4 20 4 koyanda da burada 4 kalır bu 18 edir bu da 5 edir çıxanda 13 böl 4 o da 4 üstüne 1 3 tam 4 de 1 oldu bu birisiler de o gayet deyir ki funksiyası verilmiştir. Verilənlərdən hansı yanlışdır? Bax uşaqlar, funksiyanın artım hissəsində törəmə alanda törəmə müsbət olur. Baxın, birinci doğrudur. Mənfi 4 arada yerləşir. Mənfi 2 ilə 5 arasında. O funksiyanın hansı aralığına düşür? Artan aralığına. O aralıqda törəmə nə olmalıdır ki, müsbət? İkinci, 2 hansı aralığa düşür? 2, 1 ilə 3'ün arasında düşür də, bura düşür. Bu aralıqda azalır, bu səhvdir də, beyin. Başa düşürüz. Yəni, törəmə mənfi olmalıdır. Hə? Burada da 1 yanlışdır. Çünki mənfi 1-də, mənfi 1 ardadır. Va mənfi 1 deyir burada azalma hissəsinə düşürdü. Görürsüz ki, keçir. Onda törəmə 0-dan kiçik olmalı idi böyük yaz. Bunlar da bunun törəməsi deyir 3 çıx 2-də 1 vurulsun. Kosinus törəməsi mənfi sinus 2 vur 2. O da müsbət, ayısı 2-lər deyir. Bunu yazarsınız. Va buna baxın. Bir dənə edeyim 63-ə baxın. Törəmə alanda bax. Törəmə alanda 2 düşdü. Biriniz yazın x üstündə 4 plus x'in kvadratı plus 1 üstündə 2. 2 düşdü qabağa törəmə alanda. 2 düşdü qabağa. Üstdən 1 çıxıldı. X üstündə 4 plus x'in kvadratı plus 1 üstündən 1 çıxanda elə bu heç nə qaldı. Vur bir de içinin törəməsi. 4 x'in kubu plus 2 x birində törəməsi 0 edir yazmır. Budur. Burada dedi fx, fx, f'ştirik 1'i tapın. Yəni x'in yerine 1 koyun törəməsində. 1 koyanda 1, 1, 1. O da elədi 3, 2'ye vursan 6, 1, 4, o da 6. Buranda 36. Çatmadı. Bu da nisbətin törəməsi, məxrəzin kvadratı. Soram, görək nə var burada. Bu da bak bir defa bundan törəmə alırsan, kosinusdan almırsan, sonra toplama qoyursan, kosinusdan alırsan, o birisindən almırsan. Bu da rahat. Bak bunun törəməsi, baxın yazılan bir dənə. Özürdür, bir də üstünün törəməsini tapırsın. 71-də. Nədir burada? Y üstündə 2x vur, kosinus 3x. Bak bundan törəmə alanda, birinci bundan törəmə alırsan, olur y üstündə 2x, bu qalır olduğu kimi üstünün törəməsi edir, 2 vurulur qabağa. Bundan da almışsan da bu qalır 3x. Üstə gəl, indi kosinusun törəməsi nə edir? Mənfi sinus 3x.
Bir de içinde 3x'den törem aldı 3'e deyir. 3 bir de mənfi eləmişdi deyə qabağım müsbət eləmişdi. Bu burada olduğu üçün qalır. Bu da qalır olduğu üçün. İndi istəsən buradan nə edirəm? Məsələn, hepsi apar yerinə qoy da. Apar yerinə qoy. Yerinə qoyanda nəyi deyir? Bu məsələn 0 qoy. 0 qoysam bu hissə oldu 0. Çünki sinus 0-da 0 alır. Burada 0 qoyanda 1 2, bu da 0-da 1 alır. Cavab edir 2 doğru. Aydındır. Bu daha həmişə qayda ilə. Bax bir dəfə bundan törəm alırsan, bundan almırsan, sonra vur, bu qalır, bundan törəm alırsan. Bax buna baxın. Törəməsinin nöqtəsindəki qiyməti, bunun törəməsini tapıram. Bax 79. Y üstündə x plus 1 böl 1 çıxsın y üstündə x. Bunun törəməsi. Məxrəcdə nə varsa onun kvadratını yazılar. 1 çıxsın y üstü x-in kvadratı. Sürətin törəməsi nəyi deyir? İlə y üstü x, 1-in törəməsi 0 getdi. Vır, 1 çıxsın y üstündə x. Çıx. İndi aşağının törəməsi nəyi? Yuxarı qalır olduğu kimi y üstündə x plus 1. Aşağının törəməsi nəyi deyir? İlə mənfi y üstündə x. O da mənfini müsbət edir y üstündə x. Olmadı belə. Necə sadələşdirəndə? Heç sadələşdirmək. Uşaqlar, y üstündə x. Əgər x-in yerinə qoysam ln 2-ni, onda y üstündə ln 2 olmaz. Ln 2 nə deməkdir? Ln 2 deməkdir loqarifma y əsasdan 2 deməkdir. Düz deyil. Gizlədib yanındakı y-ni belə yazın. 2-nin üstündə bunu yazsam, bax, y-nin üstündə loqarifma y əsasdan 2. Bu 2 ilə y-nin yerini dəyişdirə bilirsən. 2 düşür, y əsasına y-də 1 verir. Demə, cavab 2 verir. Demə, bura qoysam, bunun cavabı olacaq 2. Bunun da cavabı 2, bunun da cavabı 2, bunun da cavabı 2, bu da 2. 1-dən 2 çıxanda 1, mənfi 1, kvadratı 1, aşağı oldu 1. Mənfi 1, 2-yə vuranda mənfi 2, üstə gəl. Burada müsbət 3 edir, 3-ü də 2-yə vuranda 6, bəli. Müsbət 4-ü 1-ə bu 4 edir. Çatdı. Bax, burada 3A ədəddir, ha. Parametri için yoktu. Elin x'in törəməsi alırsan 1 bölü x. Bu 3a bölünmüş x. Üstə gəlsin 3x. Çıxılsın 12. Deyir ki, a'nın hansı ən kiçik qiymətində funksiyasının törəməsinin qrafiki o x oxundan yuxarıda yerləşir. Törəməsinin qrafiki o x oxundan yuxarıda yerləşməsi nə deməkdir? Yəni, müsbət qiymət alır. Bəli. O demək həmişə nə olmalıdır? Artan olmalıdır. Və yaxud bunun törəməsini tapanda dedi, artan funksiyasının o başqa şeydir. Bu kvadrat çərtli deyil. Bax bura, bunun törəməsi nə edir? Bax, 81 yazdı. 81. Törəməsi nə elədi? 3a böl x, hə? Üstə gəl 3x. Çıxılsın 12. Demək, törəməsi həmişə müsbət qiymət almalıdır, x-in bütün qiymətləri üçün. Bir an hansı ən kiçik tam qiymətlə funksiyasının, törəməsinin qrafiki o x oxuna yuxarıda yerləşər. Yəni, törəməsinin qrafiki yuxarıda yerləşər o deməkdir ki, törəməsi həmişə sıfırdan böyük olmalıdır. Bu həmişə sıfırdan böyük olması üçün nə hansı şərt ödənməlidir? Bunu əldə edir. Yəni, bu deməkdir ki, bu bərabərsizliyi ödəyən bütün x-lərdir. Bütün x-lər bunu ödəyir. Bir dənə təbii ki, x0 ola bilməz. Onsuz da x0-dan böyük olmalıydı. X0-dan böyük olanda, çünki loqarifmanın içindəki həmsə 0-dan böyük olmalıydı. Bu da tələsməyin, bax. Müsbətdirsə, vuraq qalxaq yuxarı. Aşağı x edir. 3a plus 9x-in kvadratı böyükdə 12-dən. Bu müsbətdirsə, bu da müsbət olmalıdır da. Onda 3A'nın ən kiçik qiyməti 0 olar. A 0-dan böyük olmalıdır. Fikir verin də şualar. A 0-dan böyük olsa bu da müsbət olacaq. Bu da müsbət idi, aşağıda müsbət idi. Böləndə 12-dən böyük olur. 12-dən, ya, 12-dən. Yox, yox, eləmək lazım. Bax, tələsməyin. Həzir, 2-yə vururam. 9x-in kvadratı plus 3A. Bunu vurdum, böyükdə 12x-dən. Keçirdirəm bu cəhə. 9x-in kvadratı plus 3A. Yazıram belə, plus 3a çıx 12x böyüdü 0. 9x kvadrat çıxılsın 12x plus 3a böyüdü 0. Hər tərəf 3-ə bölək nəyə deyəcək? 3x kvadratı
3x kvadratı çıx 4x plus a bölü 0. Bu bütün hallarda ödənməsiz. Yadınızda da deyirdim, a'sı müsbət olmalı, diskriminant 0'dan kiçik olmalı. Hı. Bu diskriminant da 16 çıxılsın. Bunu buna vurup 2'ye vurursan. 4'e vurursan. 12a. Onda çıxacaq ki, mənfi 12a kiçikdir mənfi 16'dan. A da ucayı böyük olacaq nədən? Bunu buna böləndə 4 bölü 3'dən. A 1 tam 3'de 1'dən böyük olmalıdır. Səninlə nə soruşurdu? A'nın hansı ən kiçik tam qiymətində? 1 tam 3'de 2. Çatı. Bu duşu alır. Bu törəmələrini alın bir-bir baxın. Bak, bu törəmələrini alın baxın. Törəmələrini alırıq, baxırıq. Bu da onlandır. Bir elədiyim tipdən. Plus burada törəməsini tapandan sonra pi bölü 8'i qoy bərabərlə. Həştad 7 ilə həştad 8'de. Bunun törəməsini tapıb bərabərsən 31'ə. Yani, müsbət qiymətindir. Tənliyi də müsbət kökü götürürsün. Bak gəlirəm bura. Həştad 9'a. Həştad 9'da nə deyir? Sağ ol. Elin ikisine göre törə. Birinci elinin törəməsi nə olacaq? 1 böl içində nə var onu yazıram. A çıxılsın 2 vur x. Vur içinin törəməsi. İçindəki bu ifadədən A vurulsun 2, A çıxılsın 2 vur x. Bundan törəm alındı x'in törəməsi 1, qalır elə A çıxılsın 2. Minus. Bax, 4x'in kvadratından törəm alındı elə 8x. Üstə gəlinsin 3A. Burada 4'te 1, bu olsa bunlar gedir. Qalır 1 böl x, çıx 8x, üstə gəlinsin 3A. Burada x'in yerine 4'te 1 qoyanda. Bu edir 4, bu edir 2. Plus 3A bərabərdə 11'e. Bundan bunu çıxan deyir 2. 11'dən 2 çıxan da 9. 3'e bölürsən 3. A 3 imiş. Çətin dövrəm. Bak burada 2. Bu 2 dənəyə baxaq. 91, 92 söhbəti bax. 91'də. Törəmə tapıram. Bak törəmə tapanda 91'incidə. 91. Birincidən törəmə tapanda sinusun törəməsi deyir kosinus. 4 4x, kosinus 4x, bir de 4x'in törəmi 4. Olur 4 tane a vur, kosinus 4x. Kosinusun törəməsi mənfi edici. Mənfi sinus x edici. 2 çıxır qabağa, 2, b, sinus 2x. Düzdür, tapdım bunun törəməsi. Qoyaq o qiymət daha iyisi. 7 pi bölü 12'ni qoyub bunun yerine qoysam, 4'lər gedici, 7 pi bölü 3. 4a, kosinus 7 pi bölü 3. 7 pi bölü 3 nə edir? 2 pi plus pi bölü 3. 2 pi də periodda ataq elə pi bölü 3 götürür. Hə? 2 b pi bölü o da 7 pi bölü 6. O da pi üstə gəlsin pi bölü 6. O da sinus olduğuna görə mənfi çıxacaq qabağa. Sinus pi bölü 6. Pi üstə gəl pi bölü 6 üçüncü rübə düşür sinus mənfi oldu. İşarəsində mənfi yəni bərabərdir 4. O birisi nədir? 3 pi bölü 4 qoyanda. 4'ə vursan olur A. Sinus 3 pi. Sinus 3 pi. 2 pi'nin adı sinus pi'den alır. Mənfi 1. Sinus pi'de alır 0, 0, 0. Yaxşı yazıq. Sinus. Kosinus deyəm. Kosinus 3 pi. Qoy yazıram. Yaxşı. 2 minus 2 b sinus pi bölü 2 3 pi bölü 4'ü vuranda 2'ye 3 pi bölü 2 bərabərdir bu da 5'e 2'ye bu edir 2'de 1 b'ye vuranda edir b bu da edir nə 60'da 2'de 1 edir olur 2a üstə gəl b bərabərdir 4 tənliyin biri bu sinus 270'de alır mənfi 1 kosinus 3 pi'de alır mənfi 1. Kosinus 3 pi'de alır mənfi 1. Mənfi 1. Mənfi a. Bu ne demişdi? Mənfi 1 üstə gəldi. 2 b bərabər 2. Bu sistem tənliyəli deyəsiniz. 2-yə vur topla alar gedəcək. 5b. 5b bərabər 2-yə vurub topladığım 8. B də bərabər olsa 8 bölü 1. Sənə nə soruşur? B-ni tapdın. Yerinə qoy A-nı tap. Sonra nisbətini tap. Daha da axırıqda yazmıyor.
Bu da onun kimi. Funksiyasının törəməsinin ən böyük qiyməti 22-yə bərabər. Bunun törəməsini tapanda nəyə bilir? Bu funksiyanın törəməsini tapıram. 10 edəcək, 2 düşdü qabağa. Üstdən 1 çıxanda elə kosinusun üstündə 1 qalır. Orada 3x çıxılsın 2. İçinin törəməsi 3 edir, vurulanda bura 30 olacaq. Hə? Plus k. Bu funksiyanın törəməsi. Törəməsinin ən böyük qiyməti 22 olsun. Ümumiyyətlə, kosinusda ən böyük qiymət alanı 1 qoymalısan. 1-i 30-a vuranda 20-30. 30-un üstünə k gəlsən, bərabər olsun 22-yə. Demək, k da bərabər olmalıdır, mənfi 8. Başa düşdün, k mənfi 8 olmalıdır ki, ən böyük qiyməti olsun.